Rusiyanın Azərbaycan-Ermənistan sərhəddində qoşun yerləşdirilməsi Azərbaycan milli maraqlarına birbaşa ziddir. Və mən inanmıram ki, Azərbaycan hakimiyyəti buna icazə verə. İcazə verəcəksə də mütləq və mütləq xalqın etirazı ilə qarşılanacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə AMİP Mərkəzi Şurasının sədri Rəşad Bayramovdur. Rəşad bəy, xoş gördük sizi. Xoş gördük. Rəşad bəy, bilirsiniz ki, bu günlərdə Avropa Şərq Tərəfdaşlıq Samiti çərçivəsində Azərbaycan və Ermənistan dövlət başçılarının Brüsseldə görüşəcəyi ilə bağlı xəbərlər yayıldı. Ancaq politoloqlar bəziləri, bəzi siyasətçilər bu Brüssel görüşündən ciddi gözləntiləri olmayacağı qənaətindədirlər. Sizin bu barədə bir görüşlərinizi, baxışlarınızı bölüşməni istərdim. Sizin fikrinizcə bir ciddi nəticə olacaq mı bu görüşdə? Təbii ki, sərhəddəki gərginlik yeni situasiya yaradıb və bu yeni situasiyadan da beynəlxalq oyuncuların hər biri faydalanmağa çalışırlar. Necə ki, Rusiya, o cümlədən də Qərb yaranmış bu yeni situasiyadan öz maraqlarını təmin etmək üçün istifadə etmək niyyətindədir. Belə ki, Rusiya sərhəddəki gərginlikdən istifadə edib, əgər regionda daha çox möhkəmlənmək, daha çox qüvvə cəlb etmək istəyirdisə, Qərb də öz növbəsində faktiki olaraq proseslərdən kənarlaşmış durumdaydı və indi bu situasiyadan istifadə edib yenidən danışıqların hansısa mərhələsində rol almaq və bununla da prosesə qayıtmaq niyyəti güdür. Yəni, görüşün əsas məğzi bundan ibarətdir. O ki, qaldı görüşdə müzakirə olunacaq məsələlər. Düşünürəm ki, görüşdə müzakirə olunacaq məsələlər Charles Michel'in Azərbaycana səfəri zamanı Prezident Əliyevindən görüşdə müzakirə etdiyi məsələlərdən fərqlənməyəcək. Başqa sözlə, görüş mina xəritələrinin verilməsi, bizdə olan diversantların geri qaytarılması, sərhəddə demarkasiya, kommunikasiya məsələləri ilə bağlı fikir mübadiləsinin aparılacağını düşünürəm. Orada ən yaxşı halda Prezident Əliyev və Paşinyan birgə hansısa bir bəyanatla çıxış eləyə bilərlər. Amma konkret olaraq bu və ya digər bizim üçün əhəmiyyətli olan bir sənədin imzalanmasını açığı mən də gözləmirəm. Bütün bunlara baxmayaraq, yəni bu görüşdən belə Azərbaycan müəyyən faydalarından çıxa bilər. Bunun əsas fayda ondan ibarət olmalıdır ki, bu günləri bilirsiniz, ATƏT-in Minsk qrupu çox aktiv şəkildə proseslərə qayıtmağa cəhd göstərir. Azərbaycan tərəfi isə davamlı olaraq bildirib ki, biz Minsk qrupunun ancaq və ancaq sərhədlərin demarkasiyası, kommunikasiyaların açılması və s. məsələlərdə prosesdə iştirakın tərəfdarıyıq. Bu baxımdan da Azərbaycan həm qərbdən olan təzyiqləri yumşalda bilər bu görüşdə. Çünki faktiki olaraq Avropa İttifaqının rəhbəri Charles Michel'in təşəbbüsü ilə başlayır görüş. Eyni zamanda Rusiya qarşısında əlavə kartlar əldə edə bilər. Yəni, Rusiya, bu həm də Rusiya bir mesaj vermiş olar bu görüş ki, əgər sən üçtərəfli bəyanatla götürülmüş öhdəliklərin yerinə yetirilməsi icrasında Ermənistana təzyiq göstərməsən, faktiki olaraq başqa məkanda bu prosesləri davam etdirmə imkanlarımız var. Yəni, Azərbaycan maksimum çalışmalıdır ki, bu görüşdən fayda götürsün və düşünürəm ki, buna da nail olacaq. Rəşad bəy, göründüyü qədər Rusiya prosesə başqa oyuncuların daxil olmasında, müdaxilə etməsində maraqlı deyil. Sizcə Rusiya Avropa Birliyinin bu prosesdə söz sahibi olmasına, bu görüşdən sonra təbii ki, Avropa Birliyi də daha çox söz sahibi olmağa çalışacaq. Yəni, Rusiya buna imkan verəcəkmi və yaxud bu Rusiyanın iradəsi xaricindədir? Rusiya maksimum çalışacaq ki, kənar oyuncuların prosesə müdaxiləsinə imkan verməsin. Buna maksimum çalışacaq və sonradan çalışacaq. Nail olacaq mı, olmayacaq mı, bunu 15-inə qədər olan dövr göstərəcək. Amma bu görüş keçirilsə belə,
yenə də Rusiyanın vasitəsiliyi ilə növbəti görüşün keçirilməsi mütləqdir. Bu baş verəcək. Yəni Rusiya bir Brüssel görüşü ilə faktiki olaraq kənarda qalmaqla prosesin aparılmasında maraqlı deyil siz də dediyiniz kimi və maksimum çalışacaq ki, bu baş verməsin. Ona görə də gözləntilər ondan ibarətdir ki, Brüssel zirvəsindən sonra İlham Əliyev və Paşinyan arasında Putin iştirakı ilə Moskvada da bir görüş keçirilsin. Bu gözlənilir və həmin o 9-unda bilirsiniz görüşün keçirilməsi planlaşdırılırdı, amma təxirə salındı. Ermənistan faktiki olaraq iştirakdan imtina elədi, müəyyən səbəblər gətirərək. Düşünürəm ki, artıq o səbəblər də aradan qalxmış olacaq və Paşinyan məcbur olacaq ki, Putin vasitəsi ilə həmin görüşdə iştirak eləsin. Yenə deyirəm, Rusiyada görüşdən qabaq Brüssel zirvəsi keçirilməsi, ümumiyyətlə Paşinyanla İlham Əliyev arasında Rusiyanın iştirakı olmadan, istənilən yerdə birbaşa təmaslar olduqca ümid vericidir. Yəni, baxın, Rusiya təbii olaraq öz maraqlarından çıxış eləyərək Azərbaycan və Ermənistan arasında tezliklə sülh sazişinin imzalanmasında maraqlı deyil. Çünki sülh sazişinin imzalanması Rusiyanın faktiki olaraq regiondan çəkilib çıxıb getməsi ilə nəticələnəcək. Rusiya bunu dərk edir, başa düşür və ona görə də maksimum şəkildə prosesi uzatmağa çalışır. Bu günləri Rusiyanın ayrı-ayrı rəsmi şəxslərinin ifadələri, o cümlədən Xarici İşlər Naziri Lavrovun və yaxud da Prezident Putinin çıxışlarında, Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı çıxışlarında dediyi fikirlərə də baxsaq, görərik ki, nə ərazi bütövlüyünün tanınması məsələsi, nə sülh sazişinin imzalanması məsələsi onlar tərəfindən də səsləndirilmir. Səsləndirilən ancaq kommunikasiyaların bərpası, sərhədlərin demarkasiyası və s. ilə bağlıdır. Putinin son, bilirsiniz, mətbuat konferansında səsləndirdiyi fikirlər isə onu deməyə əsas verir ki, Rusiya hətta sərhədlərin demarkasiyasını belə sırf öz nəzarəti ilə həyata keçirilməsini istəyir. Xatırlayırsınız yəqin ki, Putin bildirdi ki, sərhəddəki gərginlik onu göstərir ki, bölgəyə əlavə qüvvələrin, sülhməramlı qüvvələrin yerləşdirilməsinə ehtiyac var. Bəli. Və dərhal da Ermənistandakı ayrı-ayrı Rusiyanın necə deyərlər, maraq dairəsində olan ayrı-ayrı ekspertlərin fikirləri ondan ibarət oldu ki, bu qoşunlar indiki Azərbaycan və Ermənistan təmas xəttində yerləşdirilməli. Bu çox təhlükəli bir şeydir. Birincisi, sərhəddə olanın yerləşdirilməsi o deməkdir ki, indi Azərbaycan durduğu yerdən biraz geri çəkilməlidir, Ermənistan durduğu yerdən biraz geri çəkilməlidir və faktiki olaraq hər iki ölkə Rusiyadan asılı vəziyyətə salınmalıdır sərhədlərin demarkasiyasında. Bu isə Rusiyanın həm hər iki ölkəyə təzyiq imkanlarını artırır və eyni zamanda gələcəkdə istənilən vaxt sərhəd müəyyənləşdirilməsi məsələsindən istifadə edərək yenidən vəziyyətin gərginləşdirilməsində rol ala bilər. Rusiya buna çalışır. Rusiya buna çalışır və o baxımdan da Azərbaycan prezidenti və Ermənistan baş nazirinin Rusiyanın iştirakı olmadan üzbəüz görüşləri məncə faydalıdır. Yəni o məsələlərin qarşısını almaq üçün faydalıdır. Rəşad bəy, bilirsiniz ki, Azərbaycan xalqı, hətta Qarabağda yerləşdirilən Rusiya sülh məramlarının orada olmasından narahatdır, narazıdır. Dediyiniz kimi, Putin əgər bu fikirlərini həyata keçirməyə çalışarsa, yəni dövlət sərhədində əlavə sülh məramlı kontingent adı ilə öz qoşunlarını yerləşdirərsə, bunu Azərbaycan xalqı imkan verəcəkmi? Yəni, hakimiyyət Azərbaycan xalqından hesablaşmalıdır mı bu məsələdə? Mütləq şəkildə hesablaşmalıdır. Rusiyanın sərhədlərdə, Azərbaycan-Ermənistan sərhəddində qoşun yerləşdirilməsi Azərbaycan milli maraqlarına birbaşa ziddir və mən inanmıram ki, Azərbaycan hakimiyyəti buna icazə verə. İcazə verəcəksə də mütləq və mütləq xalqın etirazı ilə qarşılanacaq. Yəni, bu yana deyirəm, bu birbaşa milli maraqlarımıza ziddir.
Bu günləri Azərbaycan və Ermənistan arasında sərhədlərin müəyyənləşdirilməsi, demarkasiyası, sonraki mərhələdə delimitasiya və s.-nin yeganə yolu ondan ibarətdir ki, ya Azərbaycan və Ermənistan hər hansı bir kənar müdaxilə olmadan mövcud xəritələr əsasında sərhədlərin demarkasiyasına razılıq verib, müvafiq müqavilə imzalayırlar və yaxud da müvafiq komissiya yaradılır. Həmin komissiya isə Azərbaycan, Ermənistan və indiki monitoring qrupu ki var, hansı ki tərkibində Rusiya və Türkiyə fəaliyyət göstərir. Həmin monitoring qrupunu cəlb etməklə sərhədlərin demarkasiyasına başlamaq olar. Yenə deyirəm, bu monitoring qrupudur. Monitoring qrupu bu prosesə öz töhfəsini verə bilər. Əgər qrupda biri Ermənistanın strateji müttəfiqi, partnyorudursa, digəri də Azərbaycanın strateji müttəfiqidir Türkiyə. Və ona görə də biz Türkiyənin, Ermənistan da Rusiyanın sərhədlərin müəyyənləşdirilməsində iştirakına düşünürəm ki, etiraz etməz və ən yaxşı yolda budur. Yox, əgər mütləq şəkildə qoşun yerləşdirilməsindən söhbət gedirsə, biz Ermənistan tərəfdən, Ermənistan ərazisindən Rus qoşunlarının yerləşdirilməsinə elə bir problemimiz yoxdur. Onsuz da Ermənistan digər sərhədlərini Rus qoşunları nəzarət edir. Azərbaycandan sərhədinə də Rus qoşunları yerləşdirilsə, bu Azərbaycan üçün elə bir problem yaratmır. Digər tərəfdən bu Ermənistanın özünün suveren hüququdur, öz sərhədində hansı dövlətin qoşunlarını yerləşdirmək. Amma bunu adekvat olaraq dərhal Azərbaycan da öz sərhədləri boyunca Şuşa bəyannaməsinin tələblərinə uyğun olaraq Türk qoşunlarının yerləşdirilməsi haqqında qərar verməlidir. Yəni burada güc balansını tarazlamaq mütləq şəkildə tarazlamaq lazımdır. Mütləq şəkildə, çünki yenə deyirəm, Rus adı sülh məramlıdır bu qüvvələrin, amma Rusiyanın biz tarixinə və indiyə qədər sülh məramlı missiya həyata keçirdiyi bölgələrə baxsaq, görərik ki, heç bir vaxt bu sülh məramlılar üzərinə düşən məsələni doğrudan da yəni mandatlarına uyğun olaraq həyata keçirməyiblər. Bugün Dnestriyanına baxsaq, Rus qoşunlarının orada nə ilə məşğul olduğu aydın şəkildə görsənər. Bugün Abxaziyaya baxsaq, yenə eyni şeyi görəcəyik. Yəni, yenə deyirəm, Rusiya harada varsa, orada problem var. Ona görə də maksimum şəkildə ona nail olmaq lazımdır ki, birinci, bura əlavə qüvvələrin cəlb olunması qarşısı alınsın. İkincisi də müddət çatana qədər bu proseslər artıq başa çatsın ki, Rusiya məramlarının burada qalma müddətini nəzərdə tuturam. Azərbaycanla Ermənistan arasında münasibətlər o şəkildə normallaşsın ki, biz növbəti mərhələdə artıq Rus qoşunlarının buradan çıxarılması haqqında qərar verə bilək. Rəşad bəy, bir məsələ də maraqlıdır ki, bildiyimiz kimi qeyd etdim, Brüsseldə bu görüş baş tutacaq, hər iki dövlət başçısının görüşü. Avropa Birliyi Azərbaycanla Ermənistan münasibətlərinin tez bir zamanda normallaşmasında maraqlıdır mı? Bilirsiniz ki, bundan öncə uzun illərdir ATƏT-in Minsk qrupunun fəaliyyətinin nəticəsində problem həll olunmadı. Yəni, uzun illər dondurulmuş vəziyyətdə saxlanıldı. Yəni, Avropa Birliyi Minsk qrupunun rolunu davam etdirməyəcək ki? Bilirsiniz nəzəri, yenə deyirəm, istənilən situasiya hazır olmaq lazımdır. Birinci, baxmaq lazımdır ki, təşəbbüs kimdən gəlir? Təşəbbüs Charles Michel'dən gəlir. Charles Michel fransızdır və bir çox bəyanatlarında da istəyir 44 günlük müharibə dövrü olsun, istəyir ondan sonraki dövrdəki bəyanatlarında da Ermənistan maraqlarına xidmət eləyən mövqə nümayiş etdir. Hətta xatırlayırsa, Azərbaycana səfərdən qabaq Ermənistana səfər edəndə orada status məsələsində mütləq və mütləq müzakirə olunacağı ilə bağlı fikirlər bildirmişdi. Amma sonradan Azərbaycana gələndə öz çıxışında korrektələr etmək məcburiyyətində qaldı və status məsələsini müzakirəyə çıxarmadı. O baxımdan düşünürəm ki, indiki Brüssel görüşündə də status məsələsi müzakirə predmeti olmayacaq. Çünki bu Azərbaycanın qırmızı çizgisidir və Avropada proseslərdə bu və ya digər şəkildə iştirak etmək niyyətindədirsə bundan sonraki mərhələdə bu məsələni gündəmə yatırmayacaq. O ki, qaldı sualımızın birinci hissəsinə prosesin nə qədər tez həll olunması ilə bağlı. Baxın, Avropa, Ermənistan və Azərbaycan münasibətlərində prosesin tez və ya gec
həll olunmasını deyil, Rusiyanın proseslərdən uzaqlaşdırılmasının tərəfdarı kimi çıxış edir. Yəni bu günləri faktiki olaraq Avropa, mənim bu şəxsi mövqeyimdir, hətta sabah belə Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasına razı olar. Amma o şərtlə ki, Ermənistan Rusiyanın forpostundan çıxmış olsun, Ermənistanda Rusiyanın qoşunları çıxarılmış olsun və o cümlədən də yerləşdirən sülh məramlı qüvvələr buradan kənarlaşdırılmış olsun. Lakin Avropa institutları da bilir ki, bu günləri bunu etmək mümkün deyil. Ona görə də bunu tədricən həyata keçirtmək də maraqlıdır. Və o məsələdə də haqlısınız ki, tədricən həyata keçirtəcəksə, deməli, münasibətlərin normallaşdırılmasının da tədricən həyata keçirilməsi də maraqlıdır. Təbii ki, Avropada bu günləri birdən-birə Rusun burada hegemonluğu qalmaq şərti ilə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılmasında maraqlı deyil. Yəni deyirəm, çünki onların öz maraqları var və maraqların da əsasında Rusiyanın regiondan uzaqlaşdırılması da var. Rəşad bəy, bayaq müsahibədən öncə bir məsələ ilə bağlı müzakirə zamanı fikirləriniz maraqlı gəldi mənə. Bu, Ali Məhkəmənin qərarından 4 nidaçıya xeyli vəsait kompensasiya ödənilməsinlə bağlı. Siz bunu necə hesab edirsiniz? Bu vəsaiti dövlət büdcəsindən ödənilməsi nə dərəcədə doğrudur? Baxın, təkcə 4 nidaçı məsələsi deyil. Bundan qabaq İlqar Məmmədova da bəraətdən sonra müvafiq maliyyənin ayrılması ilə bağlı kompensasiya ödənilməsi ilə bağlı qərar oldu. Sonra digər Rəsul Cəfərov idi, səhv eləmirəmsə, o da oldu. Və yaxud da bunlardan başqa Avropa Məhkəməsinin qərarı ilə çoxlu sayda seçkilərdə iştirak edən namizədlərə ayrı-ayrı kütləvi aksiyalarda həbs edilib hüquqları pozulan şəxslərə həmin kompensasiyanın verilməsi ilə bağlı, təzminatın ödənilməsi ilə bağlı müvafiq qərarlar olub və bu pullar da ödənilibdir. Mən həmin insanların hüquqlarının bu və ya digər şəkildə gec də olsa bərpa olunmasını təbii ki, alqışlayıram. Və Avropa Məhkəməsinin qərarlarının gec də olsa icra olunmasını da təbii olaraq alqışlayıram. Amma başa düşülməyən bir şey var. Yəni, niyə bu vəsait mənim, sizin, Azərbaycan müəlliminin, həkiminin, sahibkarının cibindən verilməlidir? Niyə bizim dövlət xəzinəsinə ödədiyimiz vergi hesabını ödənilməlidir? Yəni, baxın, rayon məhkəməsi bu və ya digər şəxslə bağlı qərar qəbul edir. Bəli. Şəxs Avropa Məhkəməsinə müraciət etməmişdən qabaq qanunvericiliyə görə müvafiq instansiyalar keçir də, bilirsiniz. Rayon Məhkəməsinin qərarından şikayət verir, sonra o qərardan şikayət verir. Apellyasiya, Ali Məhkəmə, bəli, prosedur davam edir. Baxın, əgər ibtidai istintaqdan tutmuş, sonrakı məhkəmə proseslərində məhkəmə hakimləri tərəfindən bu cür qərarlar verilibsə, və Azərbaycan hakimiyyəti də bu günləri bəraət qərarı verib, təzminat ödənilməsi ilə bağlı qərar qəbul edirsə, bu o deməkdir ki, indiyə qədər həmin hakimlərin hər biri və o cümlədən də elə ibtidai istintaqa aparan hüquq mühafizə orqanları da saxtakarlığa yol veriblər. Yəni hesab edirsiniz ki, həmin vəsaiti həmin hakimlər ödəməlidir? Vəsait birbaşa həmin hakimlər tərəfindən ödənməlidir. Əmək haqqından tutulmalıdır, uzun müddətli, nə bilim, bir illik, iki illik, üç illik, bu birinci mərhələdir. İkinci mərhələdə ümumiyyətlə bunlar cəzalandırılmalıdır, bunlar sistemdən qovulmalıdır. Yəni deyirəm, baxın, hakim qərar qəbul edir, növbəti instansiyalar həm hakimin qərar qəbul elədiyi məsələni qüvvədə saxlayırlar. Nəticə etibarilə sonda məlum olur ki, bunların hamısı səhv qərar qəbul ediblər və təzminat ödənir. Təzminat da hardan ödənir? Dövlət büdcəsindən, yəni bizim ödədiyimiz vəsaitdən ödənir. Bunların qarşısını almaq lazımdır. Yenə deyirəm, müvafiq dəyişiklər olmalıdır qanunvericiliyə. Bu hakim o məsuliyyəti hiss eləməlidir. Müvafiq dəyişiklik olsa, həmin təzminatın ödənilməsi hakimlərin məsuliyyətinə aid edilsə, yəni hakimlərin vəsaiti hesabına ödənilməsi həll olunsa, inandırıram sizi, bundan sonraki mərhələdə hakimlərin ədalətsiz qərarlar qəbul etməsinin qarşısını alacaq. Yəni, hakim bugün necə qəbul edir o qərarı? Hakimin həmin o tutulan şəxslə şəxsə ədavəti yoxdur ki, sifariş alır, o sifarişi də icra edir. Bu günlə onun əmək haqqısı kəsilsə, sabah o sifarişi icra eləməyəcək. Deyəcək, mən
neçə aylıq əmək haqqım kəsilir. Yəni belə düşünürsünüz ki, sifarişi hökumət özü verdiyi üçün dövlət büdcəsindən də vəsait ödəməli olur. Dövlət büdcəsindən də vəsait ödəməli olur və o vəsait də bizim hesabımıza ödənir. Məsələ ondadır. Yəni bu məsələdə mütləq və mütləq şəkildə qanunvericiliyə dəyişikliklərin olunması şərtdir. Yəni olmaz bu, bilirsiniz nədir? Faktiki olaraq sən o insanı 3 ildə, 4 ildə həbsdə saxlamaqla təkcə saxtakarlıq eləməmişsən, qanun pozmamışsan, sən cinayətkarlıq eləmişsən. Həmin qərarı qəbul edən şəxslər cinayətkardırlar demək ki. Sən günahsız insanı 3 il, 4 il, 5 il ərzində həbsdə saxlayırsansa, sən cinayətkarsan. Sən kimisə hüquqlarını məhdudlaşdırıb, onu ailəsindən ayrı, onu məcburi məhkum həyatı yaşamağa məcbur eləmişsiniz. Və bir cinayət də cəzasız qalmamalıdır. İndi onun cinayətinin amma bədəlini dövlət büdcəsi faktiki olaraq vətəndaşlara ödəyir. Bunun qarşısını alınması üçün də mütləq və mütləq şəkildə müvafiq qanunvericiliyə dəyişikliklər edilməsi şərtdir. Rəşad bəy, başqa bir məsələyə də diqqət yetirməniz istərdim. Bu günlərdə açıqlanan məlumata görə, mediada yayılan məlumata görə Yevlağın keçmiş icra başçısı hazırda həbsdə olan Qoca Səmədovun özünə və yaxınlarına məxsus mülklərin, obyektlərin, torpaq sahələrinin siyasi açıqlanıb və həmin mülklər, obyektlər nə qədər məbləğ hesablanıbsa, həm onlar Yevlağ icra hakimiyyətinə və səhv etmirəmsə dost mərkəzinin iddiası əsasında onlara geri ödənilməlidir, təmin olunmalıdır. Ancaq bilirsiniz ki, bundan öncə də bir sıra həbs olunan məmurlar, generallar var ki, onların da mətbuatda mülklərinin siyasi açıqlanır. Ancaq onların müsadə olunması barədə məlumat yayılmır. Yəni, əslində dövlət büdcəsini talayan hər kəsin hər hansı bir məmurun, generalın fərq etməz, hər birinin əmlakı müsadirə olunmalıdır. Yəni, bu fərqli yanaşma nədən irəli gəlir? Fərqli yanaşma sərgilənməsi nə dərəcədə doğrudur? Birincisi, burada iki məsələ var. Birincisi odur ki, istəyir Yevlağ icra başçısı, istəyir ondan qabaq həbs olunmuş şəxslərin əmlakları, daşınmaz əmlakları ilə bağlı olan siyahılar heç də tam siyahılar deyil. Bu, elan olunması mümkün olan siyahlardır, belə deyim. Daha böyük və daha çox əmlaklar var, hansılar ki, ayrı-ayrı adamların adında da ola bilir, hansılar ki, elə vətəndaşın, yəni həbs olunan şəxsin öz adındadır, amma bu və ya digər səbəbdən açıqlanmır hələ ki. Yəni bu məsələ birinci məsələdir. İkinci məsələ ondan ibarətdir ki, bu əmlakların müsadirə olunması ancaq və ancaq məhkəmə qərarı ilə mümkündür, bilirsiniz. Yəni məhkəmə bugün hələ ki həmin əmlakları həbs qoyub. Çünki bu və ya digər şəxs haqqında məhkəmənin hələ qəti qərarı yoxdur. Yəni qəti qərar olanda əmlakın hərəcə çıxarılması prosesi başlayanda artıq əmlak müsadirə olunmuş hesab olunur. Amma burada bir məsələ də var və ən, necə deyərlər, vacib məsələlərdən biri ondan ibarətdir ki, baxın, biz bu və ya digər məmurun, yəni həbsdə saxlanılan məmurun əmlakına baxırıq və sonra da onun qiymətləndirilməsinə diqqət yetiririk. Baxırıq ki, şəhərin ən bahalı yerində, şəhər mərkəzində, ən lüks binalarda, məsələn, 100 kvadrat mənzilin qiyməti qiymətləndirilibdir 90 min Azərbaycan manatı. Siz təsəvvür edirsiniz? Yəni, aşağı səviyyə ilə qiymətlə götürülür. Yəni, əgər o mənzillərdə, o binalarda mənzilin 1 kvadratı 4000, 5000, 6000 manat həcmindədirsə, 100 kvadrat mənzil ən aşağısı yarım milyon olaraq qiymətləndirilməlidir. Amma bu qiymətləndirilir 90 min, 100 min. Eləcə də digər əmlaklar. Qiymətinin yenə deyirəm, 20-25% həcmində qiymətləndirilir. Hətta yarısı qədər belə qiymətləndirilir həmin əmlaklar. Bunun da səbəbi nədən ibarətdir? Bugünə qədər mən kiminsə həmin hərraslarda, həmin o
müsadirə olunmuş, hərəcə çıxarılmış mənzil, mülk, avtomobil və digər almağının şahidi olmamış. Hərəc necə keçirilirsə, harada keçirilirsə, hansı formada keçirilirsə, əhalinin böyük bir hissəsi və əksər hissəsi bundan xəbərsiz olur. Yəni hərəcdə də saxtakarlıq olur demək istəyirsiniz. Məhz hərəcdə saxtakarlıq olur deyənə onun qiymətləndirilməsi elə aşağı olur. Çünki konkret qrup şəxslər tərəfindən alınır o evlər. Ona görə də qiymətləndirməni həyata keçirən orqan onu o şəkildə qiymətləndirir ki, sabahları hərəcdə da həmin qiymətə almış olsun. Nəticədə nə baş verir? Həbsdə olan şəxs 5 milyon, misal üçün deyirəm, dövlət əmlakını talayıbdır. Bunun bəlkə də 5 milyondan da artıq olan əmlakı 1 milyon, 1 milyon yarım dəyərində ümumi qiymətləndirilir. Alıcılar həmin pulu verirlər, o pul dövlət büdcəsinə keçirilir və nəticə etibarilə o 5 milyonluq əmlak ayrı-ayrı şəxslərin əlinə keçmiş olur. Amma dövlət büdcəsi burada cəmi o itirilmiş 5 milyondan 1 milyon, 1 milyon yarım pul əldə edir. Yəni elə korrupsiyonu şəxslər, rüşvətxor insanlar yenidən həmin o mülklərini özünə qaytarmış burada, olur. Burada konkret bir korrupsiyonerdən, bir rüşvətxordan əmlak və əlində olan vəsait başqa bir korrupsiyonerə, başqa bir rüşvətxorun əlinə keçmiş olur. Yəni deyirəm, dövlət büdcəsinin burada əldə etdiyi gəlir ən yaxşı halda 20%-dir. Gəlir yox ha, itirilmiş, oğurlanmış vəsaitin geri qaytarılması ən yaxşı halda 20%-dir. Yəni çox təəssüf doğrucu məqamdır. Əlbəttə təəssüf doğru. Baxın, bilirsiniz nədədir? Bu günləri Azərbaycanda bununla bağlı o qədər böyük problemlər var ki, məmur dövlət əmlakını talayır, həbs olunur son mərhələdə, amma o dövlət əmlakı geri qayıtmasının şahidi olmur. Bu günləri indiki daha ağır bir mərhələdə, yəni işğaldan azad olunmuş torpaqlarımızda təmir, bərpa, quruculuq, yenidən qurma işlərinin keçirildiyi və çoxlu sayda maliyyə vəsaiti tələb olunduğu bir vaxtda bu korrupsiya sxeminin qarşısını almaqla dövlət büdcəsinə kifayət qədər vəsait toplanmasına nail olmaq olar. Amma nəticə etibarilə dövlət büdcəsindəki kəsirin aradan qaldırılması üçün yük yenə də insanımızın üzərinə qoyulur. Elektrik enerjisinin qiymətinin artırılması, qazın qiymətinin artırılması, kommunal xidmətlər, ayrı-ayrı bilirsiniz son dəyişikliklərə görə qiymətlər yenə artırıldı. Dövlət rüsumları. Dövlət rüsumlarına bağlı qiymətlərdən söhbət gedir. Yenə də gəlir son mərhələdə əziyyət çəkən Azərbaycanın sıravi vətəndaşı, sıravi Azərbaycan insanı. Bu günləri, baxın, adi bir primitiv bir şey deyim də, Azərbaycanda 100 minlərlə qansuz tikililər var. 500 mindən çoxdur. Hə, vətəndaşının məcburiyyət qalıb özünə bir daxma tikib orada yaşayır və sənədsiz evdir. Prezidentin də bir neçə fərmanı var bundan bağlı. Hətta Nazirlər Kabinetinin müvafiq bilirsiniz keçən ilin sonu ya bu ilin əvvəlləri idi bir qrafikdə təqdim elədi ki, tədricən necə başlanılacaq bu sənədsiz. Bəli, inventarlaşdırma işləri aparılacaq. Bəli, sənədləşdirilməsi ilə bağlı. Baxın, bu proses 2 ildir prezident tərəfindən sərəncam verilib. Nazirlər Kabinetinin müvafiq. Niyə yəni yubarılır? Səbəb nədən ibarətdir? Bu günləri bu evlərin, təkcə bu evlərin sənədləşdirilməsi nəticə etibarilə əmlak vergisi ödəməyənə gətirib çıxaracaq vətəndaşı. Nəticə etibarilə məcburi əmlak sığortasının həyata keçirilməsinə yatırıb çıxarır. Dövlət büdcəsinə xeyli vəsait daxil olur. Təqribi hesablamalara görə ildə 50 milyon manat dövlət büdcəsinə əlavə vəsaitin necə deyirlər yığılması demək. Baxın, bu günləri sən qaz artımı ilə illik əldə etdiyin, yəni vətəndaşların qaz qiymətinin artırılmasından illik əldə edilən vəsait heç 10 milyon deyil. Bəlkə də daha aşağıdır, mən hələ maksimum şəkildir. Amma sən
vətəndaşın evinin sənədləşdirilməsi ilə ildə 50 milyon əlavə vəsait cəlb edə bilərsən dövlət büdcəsinə. Yəni, baxın, büdcəni doğru şəkildə doldurmaq, büdcəni daha böyük həcmdə olmasını təmin etmək üçün kifayət qədər yolları var. Amma bunlara həyata keçirməyib, yükü vətəndaşın boynuna qoyanda bundan həm vətəndaş əziyyət çəkir, həm də son mərhələdə dövlət əziyyət çəkir. Çünki vətəndaşda dövlətə qarşı inamsızlıq yaranmasından ən çox əziyyət çəkən məhz dövlət olur. Elədir. Təşəkkür edirəm. Çox sağ olun, minnətdarım.